Bugün saat 16 radələrində yaşadığım binanın qarşısında iki mülki geyimli şəxs mənə yaxınlaşaraq qollarını vurdular və yaxınlıqdakı avtomobilə sarı apardılar. Bu zorakılıq və qeyri-qanuni hal, mən deyərdim ki, küçənin ortasında adam oğurluğu mənim az yaşlı bacımın oğlunun gözləri qarşısında baş verdi. Avtomobili Bakı Şəhər Baş Polis İdarəsi istiqamətində idarə etdilər. Baş verənlərin səbəbini və yaxud motivini mən bunlardan soruşdum. Hər hansı bir cavab verilmədi. Belə başa düşdüm ki, məni saxlayan mülkü geyimli şəxslərin özləri də məsələnin mahiyyətindən tam hali deyirlər. Sadəcə olaraq göstəriş bundan ibarət olubdur ki, rüfəti götürüb Bakı Şəhər Baş Polis İdarəsinə təhvil verəsiniz. Təxminən 3 saat ərzində mən avtomobilin içində həmin əməliyyatçılarla birgə gözlədik. Üzərimdə olan mobil telefonu da götürmüşdülər. Telefonun şifrəsini tələb etdilər. Cavab olaraq imtina etdim şifrəni verməkdən. Hədə-qorxu hər hansı bir nəticə vermədi. Avtomobilə başqa bir mülki geyimli şəxs görünür, hansısa əməliyyatçı idi. Yaxınlaşdı, telefonu götürdü. Bu zaman görünür üçlü rütbəli şəxslərdən biri mənim yanımdakı mülki geyimlərə zəng etdi. Binə qədər rayon polis idarəsinə aparmağım barədə əmr verdi. Binə qədər rayon polis idarəsində cinayət axtarış şöbəsinin rəisi mənə qəbul elədi. Və işin əsas mahiyyəti həmin o dialoq zamanı məlum oldu ki, mən onun təbiricə desək, xoşa gəlməz çıxış və statuslardan, mətnlərdən, nitqlərdən imtina etməliyəm. Sakit bir tərz ortaya qoymalıyam. Yəni, ictimai-siyasi proseslərdən özümü təzyiq şəklində hər hansı bir fəaliyyəti nümayiş etdirməliyəm. Şübhəsiz ki, həmin söhbət zamanı küçənin ortasında az yaşlı uşağın gözləri qarşısında hüquqla, insanlıqla, qayda ilə bir araya sığmayan şəkildə saxlanılmağım, heç bir məhkəmə qərarı olmadan azadlıq hüququmun məhdudlaşdırılmasını həmin vəzifəli şəxslərə bildirdim və tələb etdim ki, baş verən qanunsuzluq bir an öncə aradan qaldırılsın. Mənə şifahi sürətdə xəbərdarlıq olundu ki, əgər ortaya qoymuş olduğum mövqeyi siyasi və hüquqi düşüncə tərzi aradan qaldırılması barəmdə daha ciddi tədbir görüləcəkdir. Görünür, növbəti həbslə və yaxud digər kəskin qərarlara hazırlıq gedir. Lakin düşünürəm ki, fəaliyyətim heç bir ictimai təhlükəli xarakterli daşımır, qanuna və qanunçuluğa söykənir. Bu baxımdan bu təhdidlər, hədə-qorxular mənim fəaliyyətimi, bundan sonraki fəaliyyətimi hər hansı bir manipulyasiya törədə bilməz.